Utanıram. Durulaq. Nə deyə bilərəm? Allah köməklər olsun, Allah razı olsun. Yəni 3 dənə uşağa görə yəni qalmayım çöldə də. Allah hamd olsun gəlir deyir ki, nədir, boşal evi. Baxmıram sənin 3 dənə uşağın var. Hətta elə oldu ki, mənə zəng elədi yoldaş, dedi ki, valla gəlib balamıcan tökəcəm pəncərəyə, pəncərədən çölə beşləri. Biz də çöldə qalmaq istəmirik. Anamıza görə, bacımıza görə. Dostlar, salam olsun hər kəsə. Deməli, bu ailəni ev sahibi və bu evdən pulu verməsələr çıxarmaq istəyir. Evdən atılmasınlar deyə, qışın gündür, soyuqdur. Yəni, buna mənim vicdanım heç vaxt əl verməz. Vermədi də zaten. Durdum, gəldim. Bu anasından qulaq asın vəziyyətə. Həqiqətən də indi 300 manata, 250 manata ev yoxdur. Qiymətlər qalxıb. Bu evin qiyməti 400 manatdır. Bunların bir dənə bacısı var, onu çəkməli. Deyir, məktəbdə ələ salırlar, nə edirlər. Onsa pis gündə idi, gördüyünüz kimi. Yəni, tərbiyə verən də yoxdur, uşaqlar ələ salırlar. Xanım özü danışsın. Mən də çox xahiş edirəm. Yəni, əsas mənim evimin puludur, yəni ev kirayəsidir. Mümkündürsə, yəni köməkli eləsinlər, Allah köməyiniz olsun, Allah razı olsun. Çöldə qalmayasınız da, ona görə. Bəli, ev yiyəsi səhər-səhər gəlmişdi, Allah hamd olsun. Yəni mən də Rahid qardaşa müraciət elədim ki, yəni ev yiyəsi gəlib deyir, axşama kimi pulu verməsəz, gəlib sizi çıxardacam. Yəni vəziyyətim budur, köməkli eləsəz, Allah köməyiniz olsun, Allah razı olsun. Gəl abacım, mən ev yiyəsi səni qoymaram çoratsın, 300-400 manat. Allah köməyiniz olsun, Allah razı olsun. Rahid əmi çox sağ olsun, gəldi bizə kömək elədi. Bu pulla saxlayar evdə? Hə, indi elə bir ki 400 manat bu ayın onu verməliyik. Bir də 250 manat bu aydan qalmışıq borcda. İndi bunu atarım. Sən onu ver, o sizi çıxarmayacaq inşallah. Rahatsız yox. Gücü nə çatsa, adama 5 manat, 10 manat, kimi gücü nə çatsa problem yoxdur. Bir dənə bunların gələn ayın, obur ayın sizin var. 2 ayda siz götürün üstünüzdə. Üzü yaya inşallah, üzü yaya başqa bir dənə ev taparsın. İnşallah Allah köməyiniz olsun, Allah razı olsun. Çox sağ olun. İnşallah böyüyəndə bunların hamısının əvəzini çıxarsınız. Yaxşı işləyərsiniz, pul qazanarsınız, ananıza yaxşı baxarsınız. Bizə qarşı, yəni insanlara qarşı nankör olmayan ailələrə daimi gedirik. Ailə var ki, bir dəfə gedirik, ikinci dəfə bizə dilini uzadır, artıq əskiyi danışır. Onu atırıq bloka, bir də onun evinə getmirik. Bu xanım çox yaxşı insandır. Biz sizə neçə ay kömək edirik? 3 aydır. 3 aydır. Hətta mən uşaqlarımın iynə dərmanında siz aldınız, verdiniz. Allah köməyiniz olsun. Ev pulu, ərzaq, Allah, hə, bəli. yəni ət olur, əti, nə olursa, yəni insan